Zərdabi küçəsindəki 19 mərtəbəli yaşayış binasında yanğın baş verib. 4-cü mərtəbədəki 3 otaqlı mənzilin mətbəxində başlayan yanğının qarşısı vaxtında alınıb. Yanğın söndürənlər tərəfindən 8 nəfər təxliyə edilib. Yanğın haqqında məlumat daxil olan kimi dərhal yanğın yerinə qüvvələr yönəldilmiş. Yanğın yerinə çatan zaman məlum olmuşdur ki, 4-cü mərtəbədə açıq alovla mənzil yanır. Dərhal qüvvələr yanğının söndürülməsinə yönəldilmiş. Yanğının söndürülməsi zamanı nə sakinlər tərəfindən, nə də ki, yanğın söndürənlər tərəfindən xəsarət faktı aşkar olmamışdır. Eyni zamanda mərtəbədə olan sakinlər, yanğın baş vermiş mərtəbədə olan sakinlər mərtəbədən təxliyə olmuşdur. Hadisə nəticəsində mətbəx mebeli yanıb, yüksək temperaturdan qapı pəncərə deformasiya uğrayıb. Hadisənin səbəbləri araşdırılır. Səkinə Bababəyova, Günay Sevinç, Nicat Qasımov, Röya Qarabağlı, ASTV Xəbər.